Ötən gün Sabirabadda yol qəzasında həyatını itirən 31 yaşlı vətən müharibəsi iştirakçısı Elşən Ağayev bugün Xaçmaz şəhər qəbirstanlığında atası Xanağanın yanında dəfn edilib. Sfera az xəbər verir ki, dəfin mərasimində ailə üzvləri ilə yanaşı, ictimaiyyət nümayəndələri, Xaçmaz rayon icra hakimiyyəti rəhbərliyi və hərbiçi yoldaşları iştirak ediblər. Elşən Ağayev bu il yanvarın 27-sindən Xaçmaz icra hakimiyyətində yeni yaradılan vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsində baş mütəxəssis vəzifəsində işləyib. Şöbə müdiri Vüqar Fərzəliyev Vida Nitqində "Mən iş yoldaşımı deyil, əziz qardaşımı, vətənpərvər dostumu itirdim" deyib. Qeyd edək ki, Elşən Ağayevin oğlan toyu olsa da qız toyu məhərrəmlik ayından sonra olacaqdı. Onun qəzada ölüm xəbərini eşidən nişanlısı Elşənin cənazəsini gətirmək üçün ailə üzvləri ilə birgə Sabirabada gedibmiş.